Salam, hər vaxtınız xeyir olsun. Dəyərli YouTube izləyicilərimiz, bugün sizə Ramanı qəsəbəsində həm evin, həm torpağın kupçası olan 4 otaqlı həyət evimizi təqdim edəcəm inşallah. Videomuzu sona qədər izləyin. Bütün məlumatlar videonun daxilində qeyd olunur. Nəzərinizə çatdırım ki, bir məhəllədə 2 dənə evdir. Baxın, sol tərəfdə gördüyünüz ev 3 otaqlı evdir. O da paket kupçalıdır. Hər birinin məlumatını sizə videonun gedişatında təqdim eləyəcəm. Sona qədər səbirli olub izləsəniz. Ev yerləşir Ramana Safxoz qəsəbəsində 163 saylı marşrut yoluna çox yaxın məsafədə. 2 sotun içindədir. Yerdən 7 daş kürsüdə tikilib. Evin padvalına da çardağına da girişi var. Həyəti tam et daşlarla döşənilib. Həyətinə də maşın rahatlıqla daxil ola bilər. Qazı suyu işığı daimi fasiləsizdir. Sayğaçlarının da hamısı qoyulub. Evin məhəlləsini görürsüz, hər tərəfi evlərdir. Hətta 3 otaqlılarımız 2 dənədir. Buradan yaxınlaşdırın, baxın. 3 otaqlıların qiyməti 65 min manatla satışa çıxıb. Real alıcılara qiymətdə endirim də olunacaq. Bu gördüyün ev isə 4 otaqda qiyməti 75 min manatdır. Burada da yenə endirim mümkündür. Ev dairəvi qoşa daşla tikilib, kombi xəttinə gedər də hamısı çəkilib. Betonu kəməri də hamısı qaydasındadır. Bura isə bizim qonaq otağımızdır. Ünvanını bir daha qeyd edirəm. Ramana Safxozda, mərkəzə yaxın yerdə bir məhəllədə 3 dənə ev. İkisi 3 otaq, digəri isə 4 otaq. Bir məhəllədə bacılar, qardaşlar ev alıb bir-birinizə yaxın yaşaya bilərsiniz. 3 otaqlılar 65 min manat, 4 otaqlılarımız 75 min manat. İzlədiyiniz üçün təşəkkür edirəm. Nə sualınız olsa, buyurun, zəng edərək məlumat alın.